Davam edirik əziz tamaşaçılar. Hə, bayaq mən indi Aytəkindən xəbər var. Yəqin qardaşı var, nə bilim, dayısı var, əmisi var, anası var, anası var. Ay bala, mikrofona danır. Var. Ümumiyyətlə, mən bir şey deyim, məişət zorakılığıdır. Uşaqlarla bax, küçədə, bacada gördünüz, Sosial Xidmətlər Agentliyinə məxsus çağrı mərkəzinin telefonunu verirəm sizə. 116 və ya 123, ora zəng eləyin. Zəng eləyin ora, yəni rahat aparacaqsınız, dövlətə məxsus, yeni qurulur. Bir aydır indi mənə deyirlər, almışıq, işlər gedir. Ona görə biz də bax, bugün artıq İlk dəfə efirdən birbaşa Sosial Xidmətlər Agentliyinə aid olan sığınacağa göndərdi 3 balamız. Aytəkindən xəbər yoxdur. Gəlin keçi. Kimdir? Hə, görək, inşallah sabaha efirə gələr. Deməli, Mahir işinə keçirəm. Dəhşətli bir hadisədir. İldırım və Mahir qardaşları bilirsiniz ki, Litvada Vilniusda itkin düşüb. Həl... Doğru dedim də. Bəli, Vilniusda. Vilniusda itkin düşüb. Aylardır araşdırmalar gedir. Mən bu məsələdə də dostlara, tanışlara müraciət edib deyirəm ki, çünki bizim Xumar xanım bəzi insanlar, bəzi mənim dostlarımı da narahat eləyir. Əziz bacım, əziz insan, mənim vicdanım və ədalətimin heç kəs sorğulaya bilməz. Atam hidayət də olsa, heç vaxtı, heç bir zaman ədalətsiz bir addım atmadım, atmaram da. Lütfən insanları narahat eləməyin. Burada da bu qardaşlar demir ki, siz Mahiri öldürmüşsünüz. Bunlar Mahir'in dostu kimi sizdən də kömək istəyir. Siz isə tam fərqli, Mahir'in pulu yox idi, Mahir acından ölürdü. Mahiri sübut eləməyə çalışırsınız ki, Mahir'in qəpəyi olmayıbdır. Mahir Əlixanın hesabına, Rasimin hesabına həyat yaşayıb. Olmaz. Deməli, bağlayın Rasimi efirə, ya da Xumar xanımı bağlayın. Rasimi də, Xumar xanımı da, hər ikisini bağlayın. Samirə, yığ ver mənə. Rasimi yığ. Sabah mənə gələn yazıdır. Salam əleyküm, xoş gedəm xanım. Mənim qardaşım da orada öldürülüb. Rəhim Məmmədov və dostum Mamet Zaqatalandı. Onların cənazəsini Belarusdan mən yola saldım, mən gətirdim. Onları Azərbaycan torpağında mən dəfn etmişəm. Allah onlara rəhmət eləsin. 1997-ci ildə bunların hamısını edən həmən vaxt Azərbaycandan olan rekordlərində iştirakı ilə edilmişdi. Mahir yaxşı oğlanlardan biri idi. Pulu çox idi, millətimizə əl tuturdu, kömək edirdi. Ay, mənim əziz bacım, Xumar xanım. Valla tanımıram kimdir, bax, yığıram indi. Mənə deyirsən ki, Mahirin pulu yoxdur. Vallahi mən demirəm onun pulu var. Mahirin pulunun olub olmamasının da mənə aidiyyatı yoxdur. Bu dəqiqə mənim axtardığım Mahir və İldırımdır. Başqa heç nə, ailənin də axtardığı odur. Mahirin pulunu axtarmır ailə. Şirkətlərini axtarmır. Rasim telefon xəttində, gətirin. Mikrofon gətirirsiniz. Xumar xanımı bağladınız. Xumar xanımı telefon xəttinə bağlayaq, maalesef.
Rasim. Rasimin telefonu bağlıdır dünəndən. Xumar xanımsa efirdən sonra məni yığmışdı. Dedi ki, bəs liftdə olmuşam, ona görə telefonun səsini eşitməmişəm. İndi bilmirəm, Xumar xanım hardadır indi. Fuadın şəkili ekrana gəlsin. Mahiri Vilnüsə aparıb yoxa çıxardan Fuaddır, bu şəkildə gördüyünüz şəxsdir. Bir qrup insan deyir ki, o Gəncədən olub əslində. Qohumlarından kimsə yüksək vəzifədə işləyib. Həmən ərəfələr, düzdür mü? Bəli. 90-cı illərdə kimsə qohumlarından yüksək vəzifədə də işləyibdir. Mahirlə yaxın dost olubdur. Siz son dönəmlərdə Xumar xanımla Fuadı soruşanda nə demişdi? Demişdi ki, bir 3 ay bundan qabaq türmədən çıxıb. Nə deyib? Demişdi ki, Fuad 3 ay olar türmədən çıxıb. 3 ay olar Fuad türmədən çıxıb. Həbsxanada nə üstündə tutulub? Deyir, onu bilmirəm. Qardaşıma deyib ki, içəridən çıxıbdı. Ona yaxınlaşmaq olmaz. Nə bilim, onun qohumları hamısı yüksək vəzifədə işləyir. Pulu, parası özü də yəni belə içərdən çıxıb, siftə vəzifədən qorxuzub. Sonra onda deyib ki, yəni belə içərdən çıxıbdır, yəni biraz narahat adamdır, onu axtarmaq olmaz. Yəni ehtiyatlı olun, belə. Yəni indi mən qorxum. Belə deyir da, deyir ki, yəni biz də ona nə deyirik? Deyirik ki, qardaşımız haqqında nəsə bilirsənsə, hər dəfə başqa-başqa yalanlar danışır. Biz də ondan şübhələndik ki, yəni burada nəsə var. Dediyi məlumatlara da inanmaq düzgün deyil. Bəlkə də içərdən qohumun əqrəbəsi. Fuadın şəklini ekrandan götürməyin. Bizi göstərmən, biz axtarılmırıq. Fuad axtarılır. Sizi qorxuzur ki, siz əlaqə saxlamayasınız. Video ilə daha rahat. Deyir, ipin ucuna gedib çıxmaq üçün sizə əngəl yaradır. Bizə ancaq qorxuzur, ancaq hədələyir. Ki, yəni belə eləyəcəm, belə eləyəcəm. Yəni da indi həmən sözləri də demişik. Biz nə deyirik elə? Hamı deyir ki, biz imkan axtarmırıq, var dövlət istəmirik, heç nə soruşmuruq. Onun sonra zaten onu hamı tanıyır ki... Mahirin çok büyük pullarının olduğunu deyir. Görürsünüz, Rasim yoxdur dedi ama indi ortadan kaçtı. Niyə? Çünkü bilir axı ki, xoş gedən Vilnüs'da deşikləri belə arayır, çıxardacaq nəyisə. Ki çıxartdı? Ancaq Xumar xanım, Rasim bir də Mahir. Deyir, onun pulu olmuyor. Burada nəsə var ki, bunlar nəsə bilir. Ancaq düşüb bunlar ki, bunun pulu olmuyor. Yaxşı, pulu olmuyor. Verin görüm o Rasimi. Pulu olmuyor, olmuyor. Bizi köməkli elə ki, bu haradadır, nətər olub. Fuadın yerini, cəhd deyirlər, Fuad yaşayır, cəhd deyir, yaşamır. Bu Rasimdir. Hətta deyirlər, güya 2020-ci ildə Türkiyədə sizə belə bir məlumat gəlib. Olmuşdu, onu dönəm maraqlandıq. O, başqa mahir olub. Bu olmuyor. Yox, başqa mahir olub. Maraqlandıq onu. Xumar xanım. Yəqin yenə liftdədir. Şahin, siz zəng edirsiniz? Pul olmayan belə yoxa çıxmaz da yəqin. Bilirsiniz, burada nəsə var da, yəni bu ancaq deyir ki, bunun pul olmuyor. Bunun heç nəyi yoxdur. Biz... Pul olmayan o çevrələrdə heç kimə lazım deyil, o da yoxa çıxmaz yəqin, elə mi? Allah, olmamış olmazdı. Nə başqa məsələdir ki, kimin pullarını bəlkə hardan hara, yəni ora bura dartmaq və ortada bir əziyyət çəkmək, o ayrı mövzudur məsələn. Amma əlində pulu olmayan adam yoxa çıxmaz hər halda. Şəmkirdən mən o vaxtı 19-18 yaşım olardı, maşınla gətirirdilər, yəni qardaşım da şahiddir, Allah şahiddir, yəni atam-anama gəlirdilər ki, bunu sayın, Meşoqlardan pulda. Moskvadakı Mahiri bağlı. Xumar xanım göndərib, hər paşqadımda 2 dənə, 3 dənə, 4 dənə nəsə rus pulları idi, əsi olur. Baxın, görürsünüz. Aydın. Gördünüz. Yəni, yenə biz pul axtarmırıq, var dövlət yox, sadəcə qardaşımız axtarırıq.
Yəni, bunlar... yəni Xumar xanım yalnız Mahirin pul haqqında danışır. Ola bilsin, nəsə məlumatları var da puldan. Ona görə deyirlər ki, yəni, yoxdur ki, soğan və içi göynəmə məsələsini deyirlər. Necə? Soğan və içi göynəməyə mütənasibik məsələsini deyirsiniz. Elə vallah mən də o sualı deyirdim. Pulda məlumatları var. Çox sevdiyim insanlardan biri də mənə zəng eləyəndə ona da dedim ki, bu adamlar qardaşlarını axtarır. Bu adamlar deyir ki, ay Xumar xanım, sən gizlətməklə deyir ki, dostu olmamısan. Burada toy var, düğün var, kiçik toy var, bərabər yaşadıkları, getdikləri, oturduqları insanlar var. Yəni, bunu gizlətməklə deyil. Yəni, bu adamlar istəyir ki, qardaşlarının izinə düşsünlər. Və siz də burada ən böyük açarlardan birisiniz, bunu mən deyirəm ama. Fuad və siz. Çünki ən yaxın olanlar da bunlar olubdur. Bəli, bəli. Əksinə belə danışmaqla özünə şübhə çəkir. Məsələn, Xumar xanım sizə nə demişdi? Nə vaxt? Demişdi ki, Rastova necə olub? Hə, demişdi ki... Var da sizdə o səs yazıları? Bəli, bəli, o səs yazıları var da. Vermişsiniz onu bizim əməkdaşlar? Vermişim, bəli, vermişim. Verin həmə, hansı cümlə idi? Orada Rasim deyirdi ki, Mahiri döymüşdülər, sonradan Xumar... Gəl Rasimin telefon bağlantısına, bir dəqiqə, həmən o hissəni, Şahin, məhz o hissəni verək. Adım Rasim. Mahirlə bağlı nə bilirsən? O adam 96-cı ildə başı, gözü dağıdılmış, döyülmüş Rastova bizim yanımıza gəlib. Mən Mahir. Onunla qardaşım Mahir. Rəhmidən, bəli, Mahir. Aha. O ora gələr gəlməz, mənim qardaşım elə bir gecə ilə biletləri vardı, üstü getdi. Obşum, onu mən qarşıladım. Aha. Həmin Mahiri. Gəldi, obşum, anarı, bəri, o anlan, bu nə gündür, bu nə şey, heç bir kəş şeydi, nə bilim, nə isə, sözüm onda yox. Dedi ki, bu düzü qalıb Əlifxanı, qardaşımı gözləmək istədi. Ancaq mana da qardaşım başa saldı ki, onu yola sal. O, bura gələ-gəlməz mana, daha orasın bilim, kim zəng eləmişdi. Dedi, mana birin üstdən zəng gəldi ki, Alik. Mahiri orada saxlama, sənin də başın ağrıyacaq, onun da. Onu burada axtarırlar. Dəhşət, aha. Onu burada axtarırlar. Ha, nə üstə axtarırdılar, bilmədiniz? Da orasını mən nə bilim, onu nə üstündə axtarırdılar. Yəni 96-cı ildə, deməli... 96-cı ildə, bəli, 96-cı ildə. Və həmən... Onun olə, orada olan bir 3 günmü, 4 günmü bu ərəfədə həmin Xumar xanım da mana Antalya'dan arada mal gətirirdi. Nə mal? Xumar xanım da gəldi, ora çıxdı. Aa, deməli Rastova. Rastova gəldi, çıxdı. Aha. Dedim Xumar, inanmazsan Mahir də buradadır. Nə danışsan, dedim, hə, bax, belə-belə, indi gələcək evdədir, yatır, gələcək mağazində görəksən. Obşum gəldi, çıxdı, bu nə, gidir, ay, Mahir, atam. Deməli, bunu kim bu günə salır? Mən belə başa düşdüm ki, belə-belə döydən, amma onun... Əgər zəng olunubsa ki, Alik, onu orada saxlama, sənin də başını ağrıyacaq, onu da yola sal, geçsin. Yaxşı, siz 80-ci illərin sonundan Mahiri tanıyırdınız. Mahir nə işlərlə məşğul olurdu? Mahir, yaxşı. Deməli, bu, Xumar xanımın ciddi cəhdlə efirə bağlayın, öncə Rasim danışsın, sonra suallara mən cavab verəcəm dediyi şəxsdir, Rasim. Əli xanın qardaşı. Baxaq görək. Rastovda Mahirlə görüşünü ailəyə necə deyib Xumar xanım? Səsi verin ekrana, efirə. İtaliyadan qızıl dükkanı üçün dedi ki, mənə pul göndərdilər. İtaliyadan qızıl dükkanı üçün mevcut gətirdikəm. Sonra bir də üstündən 3 ay keçdi, mən Rastova getdim. Rastovda da Maya, Əlifxan Maya bilirsənsə, bilmiyorum, olan tanıyırsan, tanımırsan, onların da qızıl dükkanı var idi. Mən oraya getdim, onlara qızıl götürdüm. Buradan mən Antalya'dan onlara qızıl götürdüm davamlı. O vaxtlarda adamlar pulla alırdılar, satırdılar. Samolyotda məni şey qarşılayırdı, Əlif xan. Mahir eşitdi ki, mən Vilnusə gəlmişəm, Rastova. Mahir də gəldi ora. Orada Mahir mənim axırıncı görüşüm oldu. Mən ondan sonra Mahiri bir daha görmədim. Fikirlərdəki təzadlara baxın. Rasim deyir ki... Bunu döyüblər, bu qaçıb bura, qardaşı da deyib ki, bu bir mafiyaya ilişib, qovun, çıxardın bunu. Amma Xumar xanımın dediyi isə başqadır. Xumar xanım da deyir ki,
Mahir eşitdi ki, mən gəlmişəm ora. O da durdu, gəldi ora. İndi biz neyini Xumar xanım? Efirə bağlanın, zəhmət olmasın. Hansını inanam? Rasimə mi inanım? Rasimi də mən tapmamışam. Ha, Xumar xanım özü Rasimə deyib zəng elə. Məsələ bu. Özü deyib sən onunla danışmadan efirə bağlanmayacaq. Rasim açıq danışır, zəng eləyir, gizlənməyib ki. Xeyr, indi gizlənib. İndi gizlənib. Bəli, indi yox. Maraqlı. Çünki biz bu məsələdə dayanmadan, düz mənim başım son dönəmlər bu Ramaldan bu uşaq məsələlərinə qarışıbdı. Bəzən müzakirələrimizi biraz gec edirik, ona görə, amma bu belə mənim Vilniusə yaxın günlərdə bu məsələ ilə bağlı daha dəqiq kameralar önünə keçib danışacaq şəxs. Fuada diqqətlə baxın, şəkilib. Xahiş edirəm hər bir tamaşaçımızdan. Bu şəxsi tanıyan, bilən varsa, yaxın qohumudursa, ən böyük mükafat veriləcək ona. Özdə böyük bir məbləğ. Çox böyük bir məbləğ verəcəyik. Bu şəxsi tanıyırsınızsa, 055-101-0147-yə zəng edin. Çünki açar Mahirin və hətta İldırımın yoxa çıxmasının açarı ki var, açar bu adamın əlindədir. Adam gah Gəncədəndir deyirlər, gah Bakıdandır deyirlər. Amma qızıl alveri ilə məşğul uymuş. Bəlkə də həmən dönəmlərdə dollar, qara bazarda dollar satanlar da vardı. Deyə bilmərəm. Sadəcə onu bilirəm ki, Fuadın yaxın qohumlarından biri həmən illərdə vəzifədə olubdur. Dayısı mı, əmisi mi, bacısının mı yoldaşı? Müxtəlif şayələr var. Ən doğrunu siz tamaşaçılar bizə deyəcəksiniz və böyük məbləğdə deyən şəxsə də mükafat var. Fuadla bağlı məlumatı olanlar anonimlik qorunur amma. 055-101-47-yə zəng etsin. Xumar xanımı bağlaya bildiniz, Mahiri bağlaya bildiniz. Mahirdir. Mahir, salam əleyküm. Nə oldu? Mahir mənə eşidən kimi... Alo, alo. Alo. Kimdi? Alo. Neyle bağlı? Rasim, Mahir də itdi. Valla, siz gördüyünüz kimi Xumar xanımın danışdırın dediyi adamlar bir-bir ortadan yoxa çıxır. Alo? Mahir bəy? Bəli. Salam əleyküm. Əleyküm əssalam. Xoş gedəm xanım, sizi narahat edir. Salam əleyküm. Canlı efirdəsiniz. Deyəsən, mən sizi yuxudan elədim. Yox, hər şey normal, xoş qədəm xanım. Çox gözəl. Deməli, mən sizə burada adlar deyəcəm, xahiş edirəm, bu şəxsləri tanıyırsınızmı? Bir, Şenol adlı şəxsi tanıyırsınızmı? Mahirin ortaqlarından olub. Xeyr. Mamed Zagatala'dan, Rəhim Məmmədov, Göranboy rayonundan. Yox, hey, tanımıram bunlar. Dəsən, Rəhim olubdur, polisiyada işləyən, mən bilən adı Rəhimdə haralı olduğunu bilmirdim bu vaxtda. Həmən vaxtda öldürülübdür, düzdür? Nə təri? Öldürülüb, həmən illərdə. Yox, onda bu 90-cı illərə kimi idi haradasa, 90-91. Bəli. O çoxdan əgər Rəhim... Elə bir nəfər olubdu, polisdə işləyib, əssalam, onu bilərəm. Yəni, rekordlər Mahiri və Yıldırımı yoxa çıxaranlar ilk öncə bunları öldürübdü, bu şəxsləri. Mən də deyirəm, bu şəxslərlə bağlı hansı məlumatlarınız var və Mahirlə əlaqələri? Heç bir məlumatım yoxdur, bilmirəm. Eşitməmişəm, birinci dəfə də işləyirəm, başı belə adamların adına.
Deməli, bir şey də deyim. Həmən o Rəhimin qardaşı, hansı ki Mahiri tanıyan, Mahirin böyük pullar sahibi olan qardaşı bizimlə əlaqə saxladı. Ki, Mahir azərbaycanlılara əl tutan imkanlı oğullardan biri olubdu. Allah yaxşı. Siz də deyirsiniz. Çox gözəl. Siz də deyirsiniz. Mən nə dedim? Gediz pul olmayıbdı. Gediz Mahirin... Bu insanın oldu olmadı, əlaçıqlıq başqa şeydir. O uşaq, o oğlan əlaçıq idi. Qardaş, pulun olmayandan sonra əlimi ha açım, pul gedəcək cəmaata. O pul, ödür, loru deyəcək, at kimin olar minən. Bu, bunu xaçlayırsa, bunun olur, da veriyəli veriblər, kiminsə olub, şirkətin olur, nə bilim kimin olub, Əlxan ola bilər. Yəni, Əlixanın qardaşı biraz öncə dedi, onu döyüb qovmuşdular. Xumar ora təsadüfən gəlmişdi, amma Xumar özü də təsdiqlədi ki, Xumar amma özü də bilmədən günlər öncə ailəyə göndərdiyi səsdə tamamilə fərqli bir cümlə işlədibdi ki, Mahir bildi ki, mən Rastovdayam, mənə görə durdu gəldi. Anladınız mı Mahir bəy? Dediyi fikri, baxmayaraq Rasimi də o yönləndirmişdi mənə. Amma ikisi də bir... Niyə eşitmirsiniz? Mən sizi çox... Yox, mən sizi çox gözəl eşidirəm. Qardaş, siz mənə niyə eşitmirsiniz? Deməli, deyirəm ki... Mən gəlin belə deyək də, Mahir bəy, bir ana oğlanlarının həsrəti ilə gedir. Qardaş, bacı, bu ailə illərdir. Bax, nə Mahirin pulunu istəyirlər. Bildiklərinizi deyin, gedə çıxaq da ora. Yəni, bunun gizlətməyə nə ehtiyac var? İllər sonra bunu vəkil də desin. Cinayətin üstündən neçə il keçib? Kimisə tutacaqlar? Hə, da 30 ildə keçsə, deyin, geçsin də düzünü. Elə də ölür. Hə, də? Nə olsun ki, nə fərqi var? Hə, deyin də, mən də sizə deyirəm. Mahir bəy, bildiklərinizi açıqlayın, qorxmayın. Xumar xanım sizi öldürəsi deyil ki. Heç kim... Bildiyinizidir. Xoşqədəm xanım, bağışlayın. Daha heç kimdən qorxan vaxtı ölür. 90-cı ildən biz çıxmışıqsa, daha bizə hədə qorxu hər deyəndə şey eləməz. Burası bir hindu cavandır. Bu da eşitdiyini deyir. Amma belə valla... Yəni bir-birinizin, mən indi sizin danışıqlarınızın hamısını... Bir-bir o təzatlı fikirləri burada göstərəcəm, ondan sonra qiyməti də tamaşaçı versin. Vilniusa da bununla bağlı gedirəm bir neçə gün sonra. Xumar xanım Rasimi bağla dedi, bağladım, Rasim batırdı işi. Mayanı bağla dedi, Maya ilə danışdı əməkdaşımız, Maya dedi, aa, mən elə bilirdim ki, turistləri mənə yönləndirib. Elə bildim, siz turistsiniz, gələcəksiniz bura. Mən də deyirəm ki, qardaş, bu illər keçib cinayətin üstündən, nə bilirsinizsə, qorxmayın, sizi öldürən olmayacaq. Fuadı tanıyırsınızsa, deyin kimdir bu adam. Qardaş, onun qohumu yəqin ki, ölüb ya da ki, indi vəzifədə deyil. Mən bəlkə indi vəzifədə deyə bilmərəm. Bu adam qohumu vəzifədə olub, bu adam Gəncədən mi olub, bu adam Bakıdan mı olub, Fuad kim olub, qoymuşuq şəkilin. Bax, sizə görə siz demirsiniz deyə yüksək məbləq qoyulub onu tanıyanın məlumat verməsinə. Özünüz deyin də, qardaş, siz deyin. Təki Allah eləsin, təki Allah eləsin, tapılsın. Allah anlayın, Allah da xoş gedər bəndəyə də.